Mənəm, eşitirəm. Sizə bildiriş gətirmişəm. Onu imzalayın. Qoca ilə danışdım, bəyəm mənə zəng edirəm. Bu nədir belə? Yox, uşaq sağdır. Uşağın yerini mən bilirəm. Səni aradan götürərəm, başa düşürsən. Əl ayağıma dolaşma. Biz sənin yaddaşının qayıtmağına kömək edəcəyik. Satılmış Ruhlar serialı. Sabah saat 22:30-da ATV-də, ən baxımlı kanalda. Nigar, tez zəng elə kimə. Sakitləş qızım.